onunla söhbət eləmək, onun ümumiyyətlə danışıqlarını, gözəl nitqlərini dinləmək yaxından, məsləhətlərini dinləmək, zarafatlarını dinləmək. O insan idi, o zarafatları da çox sevərdi, lətifələr danışan insan idi. Yollarda olmuşuq, xarici səfərlərdə olmuşuq birlikdə. Məsələn, təyyarədə, deməli, səfərlərə gedəndə o özü ilə bir neçə nəfər yaradıcı insanları da aparırdı özü ilə birlikdə. Ona görə yox ki, orada konsert vermək lazım idi. O xarici ölkələrdə göstərmək istəyirdi ki, nə dərəcədə bizim ziyalılarımız var, nə yüksək dərəcədə bizim yazıçılarımız, rəssamlarımız, musiqiçilərimiz var ki, hər bir siyasətçi ilə oturub söhbət edə bilərlər. Şəxsən bizim konsertlərimizdə özü nə qədər məşğul olsaydı da, şəxsən özü gəlib iştirak eləyərdi. Bu bizim üçün böyük bir stimul idi, demək olar, böyük dəstək idi. Biləndə ki, ölkə başçısı şəxsən özü oturub, deməli, zalda bizi dinləyəcək, tamamən başqa bir əhval-ruhiyyə olurdu, bayram əhval-ruhiyyəsi olurdu. Ulu öndərimiz sonra, konsertdən sonra səhnə arxasında bizimlə söhbət eləyəndə, hələ bil ki, bir musiqi şünas bu söhbəti aparır, hər bir əsəri bilir. Məsələn, Mozart haqqında, Verdi haqqında, Üzeyir Hacıbəyev haqqında, təbii ki, Fikrət Əmirov haqqında, öz bəstəkarlarımız haqqında. O, doğrudan da maraqlı, hər tərəfli biliyə malik olan bir şəxsiyyət idi. Onun maraqlı söhbətlərini dinləmək bizim üçün böyük zevq idi. Beləliklə, o bizimlədir. Görün, nə qədər bizim onunla rəsmlərimiz var. Uzun söhbətlərimizi heç bir zaman unutmuruq. O bizim qəlbimizdə, biz yaşadıqca yaşayacaq. Dünyada bizdə keçmişdə ən qiymətli şey qızılla müqayisə edərdilər. Əgər bu keçmiş qanun qaydaya gəlib müqayisə etsək, bunlar 999 probalı qızıldılar. Nə qədər yorğun olsaydı, o gəlirdi konsertlərə. Sonra bizlə görüşləri, onun gözəl nitqi danışmağı, bizim haqqımızda gözəl sözlər deməyi yadımızdan çıxmır. Bugünə qədər mənim qulaqlarımda da onun səsinin intonasiyası, özünün də gözəl səsi var idi. O hətta bir verilişdə mən televizor şeydə görmüşdüm ki, orada oxuyur, gözəl səsi var onun. O gözəl memar ola bilərdi. O gözəl rəssam ola bilərdi. Musiqi şunaz ola bilərdi. O qədər dərindən bilirdi musiqinin dəyərini. Mənim yadımdan çıxmır onun dediyi məsləhətləri. Mənə deyərdi ki, Fidan, sən Nigarı oxu. Mən istəyirəm səni dinləyim Nigar rolunda. Haçan oxuyacaqsın, gəlib dinləyəcəm səni. Bizim yubileydə, 25 illik fəaliyyətimizin günündə onu da özü danışdı. Dedi ki, mənim yadımda idi Fidan teatrda cavan müğənni idi. Mən ona yaxınlaşdım və dedim ona ki, Fidan, səni qulaq asmaq istəyirəm Nigar rolunda. Yəni, bu qədər diqqətli yanaşırdı mənim səsimə, mənim yaradıcılığıma. Mən dedim, Fidan, sən nə var? Bu operada çıxış edəcəksən, Nigarın rolunu oynayacaqsan. Elə çox təvazükar şəkildə başın sonunda aşağıya, amma bu sözlərdə məna vardı. Mən bilirdim ki, o gün gələcək ki, Fidan xanım, bəli, səhnədə bizim Azərbaycanın
ən şah operası olan Koroğlu operasının ən gözəl rolu olan Niyarın rolunu ifa edəcəkdir. Moskvada tez-tez mən oxuyardım, zəng eləyərdim onun köməkçisinə. Xahiş eləyərdim ki, vaxtı olsa gəlsin konsertə. Onun əlbəttə ki, çox işləri var idi, vaxtı çox az idi. O, özü gəlməsəydi, öz ailə üzvlərini göndərərdi konsertə. Biz Türkiyədə işləyəndə, çalışanda o bizə evə telefon eləyərdi. Bizi təbrik eləyərdi adla, mükafatla, hansı ki mükafatı bizə verirdi. Özü, öz səsi ilə, telefonla, yəni zəng eləyərdi. Belə biz mətəl qalırdıq onun belə sadəliyinə. Danışırdı, Fidan, necəsən, səni təbrik eləyirəm şöhrət ordeni ilə. Bax, belə sadə insan idi. Çox sevərdi sənsiz əsərini, Üzeyir Hacıbəylinin sənsiz əsərini. Bir dəfə biz onunla bir axşam yemək yeyirdik. Onda bizdən xahiş elədi ki, sənsizi oxuyun mənim üçün. Biz Xuramanla bir kuplet, o bir kuplet mən söylədik sənsizi. Və Arzu Niyazinin arzusunu çox sevərdi. Onu da biz söylədik ona. Yəni, belə bizə qulaq asırdı. Biz bunu unutmayacaq heç vaxtı bu adamı. Bizə atalıq göstərib. Biz onu biz bir validən kimi sevirik. Yəni, bizim üçün o qəlbimizdə yaşayır.